خلق عالم سببی زحمت زهرامه میشین که دنیا ابنین حرمت زهرامه میشین چاره او امت گلمست قیامت خمونم چاره او امت گلمست قیامت خمونی دمه محشر جنون حرمتی زهرادیمش ای امولی ای امولی özelinle mene bir büsbü dedi Ey amoğlu, özelinden mene ver düstur dedi, analar merhameti, rahmeti zahraymış. Allah bizi hanım Zahra'dan razı olsun. Allah'a amin. Onun rızayeti Allah'ın rızayetidir. Allah sizden de razı olsun. Allah bütün günahlarımızı hanım Zahra'ya hatır etsin. Allah'a amin. Allah'a emanet olun. Çok üstüyorum ben. Yüreğimden geldi hanım Zeynep. Bir Zahra gecesi ile Zeynep gecesi gidelim Allah için. Bir hanım Zeynep'ten şehir demek istiyorum. Üstad Gaffar'ın şehirleri. Allah kalemine helebet versin. Sizinle Allah'ım inşallah bir cevap olarak Zeynep'in sözü yazarsınız. Deyir xilqətin şahı kavru Zeynəbdir. Xilqətin şahı kavru Zeynəbdir, itrətin namı dami. Zeynəbdir. Səbr ilə aldı qulley zəfəri, usvey payidari. Zeynəbdir. Maridi öldürən Əbəl Fəzlin xalxəri bağdıqarı Zeynəbdir Xilqəti fəsli fəsl əgər eləsək Fəsli səbzə baharı Zeynəbdir Oxşasa yaxşı müt şəmşirə Xütbənin zülfəqarı Zeynəbdir Gözü bağlı ox atsa gər qeyrət Boşa gedməz şikarı Zeynəbdir Oxşasa yaxşınız şəmşirə, xütbənin zülfəqarı Zeynəbdir. Gözü bağlı, oxatsa gər qeyrət, boşa gedməz şikarı Zeynəbdir. Kufənin məclisində bol bağlı, mat edən şeyh uşağı Zeynəbdir. Dedi mən, duxtarı Əbəl Həsənəm, Nuri əziz o pənz o tənəm, Qardaşım şiiri mərdi meydandı, Fərqimiz yoxdur, mən də şiirizəm. Əhsən, maşallah. Bax, Zeynəb nə dedi? Qardaşım şiiri mərdi meydandı, Fərqimiz yoxdur, mən də şiirizəm. Allah bizə xanım Zeynəbin ziyarətini tezliyə nəsib edir. Allah-ı amin. İltimasın. Allah qatillərə lənət edir. Əbədi lənət. Allah o işlə lənət edir. Amin. O ki xanımın 50 il ömründə gün görməyən xanım vəfat etdi, yenə gün görmədi. 3 yaşlı Rüqəyyə vəfat etdi, yenə gün görmədi. Amma heç narahat olmuyum. Bizim Mövlamız İmam Zaman Ağabey. Allahümme sallallahu aleyhi ve sellem. Biz onu gözləyirik. Bəziləri inanmır, güvənmir bizə deyir. Boş bir xəyaldır, boş bir ümiddir gözləyirsiniz. Amma yox. Biz möminlər, biz müsəlmanlar, Azərbaycan müsəlmanları, bütün dünya şiələri, müsəlmanları o imamı gözləyir, o gələcək. İnşallah. Allah onun zuhurunu təcih edir. Allah'a emanet Zeynəbim qəmzəm